Salam hörmətli izləyicilərimiz, bugün sizə Suraxanı rayonu Yeni Bahar qəsəbəsində beton yolla üzbəüz olan 2 mərtəbəli həyət evini təqdim edəcəm. Ev şəxsi özü üçün tikilmiş evdir, hazırda da evdə yaşayış var. 2 mərtəbə 8 otaqdan ibarətdir. Evin birinci mərtəbəsi təmirsiz vəziyyətdədir, yəni orta təmirlidir. Ancaq ikinci mərtəbə isə tamamilə təmirlidir. Evin birinci mərtəbəsi obyekt üçün də əlverişlidir. Evdə hamam tualet ayrı-ayrılıqda yerləşir. Evin qiymətini də sizlər üçün əvvəlcədən qeyd edirəm, hörmətli izləyicilərim. 68 min manatdır. Ev 4 çotun içindədir. Bu evin yataq otaqlarıdır. Evin ümumi sahəsi 240 kvadrat metrdir. Qazı, suyu, ışığı daimidir. Evin 4 tərəfi də qoşadaşından tikilib. İstilik sistemi kombidir. ...191 sayılı avtobus evin yaxınlığından keçir. Ev avtobusun son dayanacağında yerləşir. Bu da evin mətbəxidir. İndi isə evin həyətini sizə təqdim etmək istəyirəm. Bir daha qeyd edirəm, evin qiyməti 68 min manat. Real alıcı olsa qiymətdə endirim olunacaq. Hörmətli izləyicilər, evlə bağlı əlavə məlumat istəyirsinizsə, buyurun zəng edin, sizi məlumatlandırım. Kanalımıza abunə olmağı unutmayın. Bu kimi videoların davamını izləmək istəyirsinizsə, abunə olun ki, video paylaşan kimi sizə bildiriş düşsün. Evin birinci mərtəbəsinə iki yerdən girişi var. Biri arxa tərəfdəndir, gördüyünüz kimi, biri də evin həyətindən. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.